Daha üç nəfər də soyuq silahın, daha doğrusu qəzəbin hisslərə hakim kəsilə bilməməyin qurbanına çevrildi. Onlar barədə də xəbər tutacaqsınız. Elə indi təqdim edəcəyimiz video materialda izləyək. Bakının Nizami rayonu Cəmşid Naxçıvanski küçəsində 23 yaşlı Fərid Şahbazovun tanışı ilə mübahisəsi düşüb. Bu zaman həmin şəxs Fəridi sol döş qəfəsindən bıçaqlayaraq ərazidən uzaqlaşıb. Yaralı təcili tibbi yardım avtomobili ilə xəstəxanaya aparılıb. Həkimlər ürəyə yaxın hissədən bıçaq xəsarəti alan gəncin vəziyyətini ağır kimi qiymətləndiriblər. Hadisə barədə polisə məlumat verilib. Gəncədə isə qız üstündə dava düşüb. Hadisə Tağarani küçəsində baş verib. 5 nəfər arasında yaranan mübahisə nəticəsində 19 yaşlı Rəhman Mövsümov, 23 yaşlı Sahil Rəsulov, 33 yaşlı Cavid Məmmədov bıçaqlanıb. Yaralılar Gəncə şəhəri təcili tibbi yardım xəstəxanasına aparılıblar. 2 nəfər tibbi yardımdan sonra ambulator müalicəyə buraxılıb. Bıçaq yarası ilə xəstə daxil olmuşdu. Birinin döş qəfəsinin sağ yarısının ön tərəfində daxilə keçəndir, o birisinin bel nahiyəsində daxilə keçməyəndir. Birinci xəstəni əməliyyata götürür, ikinci xəstələ ambulator müalicədədir. Faktlar araşdırılır.